Ağacların kirayəsi qəribə səslənir, elədir. Ancaq bu biznes ideya ilə tanış olanda anlayacaqsınız ki, əslində qəribə səslənməsinə baxmayaraq, bu ideya üzərində uğurlu biznes qurmaq olar. Və onu da qeyd edək ki, bu biznesə indidən başlasaz, bunu dünyada ilk edən siz olacaqsınız. Çünki hələ dünyanın heç bir yerində bu biznes forması mövcud deyil. Ağac kirayəsi biznes ideyası o kəslər üçün maraqlıdır ki, onların böyük bağları və ya geniş, müxtəlif ağaclar əkilən həyətyanı sahələri var. İdeyanın kökündə isə böyük şəhərlərdə yaşayan insanların kənd sakinləri üçün adi hal olan ağacdan meyvə dərmək istəyinin, elə həmin ağacın kölgəsində süfrə açmaq, çay içmək, yemək yemək istəyinin təmin edilməsidir. Bağçılıqla məşğul olan bütün insanların bazara çıxardığı son məhsul adətən meyvələr, bəzən isə bu meyvələrdən alınan məhsullar, mürəbbələr, meyvə quruları, kompotlar və s. Ancaq bunlar hamısı, hətta dərilmiş meyvənin özü də hazır məhsuldur. Bəs şəhərdən gəlib turistlərə hansısa alma ağacından almanı, hansısa gilas ağacından gilası, hansısa xurma ağacından xurmanı özlərinin dərməsini təklif etsəz necə? Son nəticədə sahibkar yenə də həmin meyvəni satır. Ancaq əvvəlkindən fərqli olaraq meyvənin dərilməsinə işçi qüvvəsi sərf etmir və ən önəmlisi meyvəni hələ yetişməmişdən, yığılmamışdan, hələ ağacda ikən satmış olur. Nəticədə həm məhsulun yığılmasına sərf edilən işçi qüvvəsinə, həm daşınmaya sərf edilən vəsaitə qənaət edir, həm də məhsula müştəri axtarmaq prosesindən özünü azad edərək məhsulun satışını öncədən zəmanətləyir. Bu biznesin qaydası da sadədir. Konkret olaraq hər bir ağacın nə qədər meyvə verə biləcəyi, bundan əldə edilə biləcək gəlir hesablanır və həmin gəlir müqabilində ağacın meyvə dərilməsi mövsümü turistlərə, şəhər sakinlərinə kirayə verilir. Hansı qiymətə kirayə verildiyi göstərilir və ağacların fotoları və ya video görüntüləri çəkilərək sosial media vasitəsilə elanlar verilir. Ağaclardan meyvələri özləri dərmək istəyən turistlər, şəhər sakinləri həmin ağacları öz istəklərinə uyğun öncədən kirayələyir və meyvələr yetişən zaman həmin bağa səfər edərək ağaclardakı meyvələri özləri toplayır, özləri qablaşdırır, özləri daşıyıb aparırlar. Nəticədə şəhər sakinləri kənd həyatı yaşamaq, kənd həyatının və öz əlləri ilə dərdikləri meyvələrin dadını yaşamaq imkanı qazanır. Yerli sahibkarlar, fermerlər isə məhsullarını daha sərfəli şərtlərlə satmış olurlar. Bu biznes ideyanın inkişaf etdirilməsi bir tərəfdən həm yerli fermerlərə dəstək olmaqla kənd təsərrüfatının inkişafına, digər tərəfdən isə aqroturizm, kənd təsərrüfatı turizmində yeni bir istiqamət yaratmasına gətirib çıxara bilər. Bu biznes ideya həm də şəhər əhalisi üçün vaxtlarını fərqli, maraqlı, aktiv keçirmək imkanı yarada bilən yeni bir ideyadır. Odur ki, yeni biznes ideyanız uğurlu olsun. İndidən başlayın və bir ilkə imza atın.